Postsovet məkanında bir sıra ölkələri, Amerika Birləşmiş Ştatları fikirləşir ki, Rusiyanın təsirindən qurtarmaq üçün və fikir verirsiniz, Gürcüstanın adı artıq orada yoxdur. Ermənistanı qeyd edirlər ki, yəni ki, öz tərəflərində xüsus saxlamaq, çəkmək üçün. Bu, güya ki, Rusiyanın, güya ki, deyəndə Rusiyanın sud aqressiyası ortalıqdadır, yəni Ukraynaya, tutaq ki, Moldova hədəfdədir. Hətta mən deyərdim ki, Pribaltika, Baltikyanı ölkələri haqqında da danışıldı. Amma Baltikyanı ölkələr artıq NATO-nun üzvləridir. Bura Amerikanın yenidən müşahidəçi və yaxud da müşavirlər göndərməsinə, Ukraynaya göndərməsinə ehtiyac var. Amma Ermənistanı nəzərdə tutanda, təbii ki, qərbə yaxınlaşmaq mənasındadır. Siz bir şey deyirsiniz, onların müdafiə naziri Brüsseldə idi. Və o Brüsseldəki görüşlərdən bir neçə ölkənin müşavirlərindən də görüşdü. Barrel çağırdı onu ki, məhz Avropa İttifaqı ölkələrin müdafiə nazirlərinin yığıncağına gəlsin, görüşsün. Bəlkə də o hiç çağırılmayacaqdı. Məhz Barrel çağırdığına görə getdi. Orada yenə deyirəm, sabahları deyək ki, Ermənistanın müdafiə qabiliyyətini belə ifadələr işlədirlər. Yəni, xüsusilə Yunanistan, Kipir, yəni bu cür ölkədə Fransa, yeri gəlmişkən Fransa bilirsiniz də, ikinci partiya bastionları göndərir, təhvil verir və üçüncünü də verməyə planlaşdırır. 26 ədədə də yayda gələcək. Narahat olmağa dəyməz. Yəni ki, biz diqqətdə saxlamalıyıq. Aydın məsələdir bu məsələn ki, biz bilməliyik ki, onlar ən adi silahdan tutmuş o digər raket silahlarına, müdafiə qabiliyyəti və yaxud da hücum qabiliyyəti, biz bunları nəzərə alırıq. Amma biləsiniz ki, bütün bunlar elə Paşinyan ki, bir ifadə işlətdi ki, ordu sülh üçündür, ordu hücum et, müharibə etmək üçün deyil. Yəni ki, ən az bilirlər ki, belə bir şəkildə Ermənistan ordusunun sabahları hansısa bir revanşist hərəkəti, yəni mən açıq deyimi, qarşıdakı 10 illiklərə hesablanım yoxdur, belə bir şey yoxdur. Paşinyan bu ifadəni işlətməklə həm də özünü sığortalamış olmadı mı sizcə? Yəni, Azərbaycana bir mesaj göndərir ki, narahat olmağa dəyməz. Yəni, sizə qarşı deyil. Amma biz bilirik ki, qarşıdakı erməlidir. Qarşı xanım, sülhlə bağlı olaraq, yəni ki, bizim cənab prezidenti də dediyi kimi, hətta Nikol Paşinyan dediyi kimi, sülhə biz çox yaxınıq. Doğrudan da yaxınıq. Yəni ki, faktiki olaraq, bax, bu dörd, niyə məhz Tavuşdan da, o dörd kənddən başladıq, ən belə də ki, gözlüyünüz kimi gərginlik yaradan məsələ oydu. Biz bunu Naxçıvan istiqamətində də başlaya bilərdik, yaxud da Zəngilan istiqamətində. Amma ən problemli buradadır da, elə buradan başlanıldı ki, məhz sülh məsələsi burada daha dayanıqlı olsun. Nəyin kimi? Artıq bu məsələlər həll olunandan sonra perspektivdə iyulun 1-nə qədər bilirsiniz ki, digər məsələlərin də prinsipial razılaşdırılması artıq delimitasiya komissiyasının görüşündə nəzərədə tutulubdur. Və bu məsələlər hamısı həll olunacaq. Artıq sərhədçilərimiz orada, Ermənistan sərhədçiləri də burada bəhanələr ki, ay bizi Azərbaycan əskərinin silahına, yəni Ermənistan əskəri də dayanır, bizim sərhədçilər də dayanırlar. Hələ belə də ki, tam mühəndis sərhəd qurğuları, avadanlıqları yaradılmayıbdır, amma artıq mövcuddur. Özü də görürsünüz ki, o vilayətdə artıq belə bir etiraz yoxdur. Kənardan olan təsirləri azaltmaq üçün sülh müqaviləsi mütləq lazımdır.